Cəlilabad rayonunda açıq sahələrdə çiyələk kolları yenicə nubar çiçəkləri açsa da, bəzi çiyələk təsərrüfatlarında artıq çiyələk yığımına başlanılıb. Söhbət istixanalarda əkilən çiyələk sahələrindən gedir. Havaların əlverişli keçməsi məhsuldarlığa öz müsbət təsirini göstərib. Mütəxəssislərin fikrincə, çöl şəraitində yetişdirilən çiyələklə müqayisədə parnik çiyələyinin məhsuldarlığı 20% azdır. Amma bununla belə bəzi fermerlər məhsulu bazarda rəqabətsiz satmaq niyyətindədir. Rəqabətin az olduğu vaxtda çıxardanda təbii ki, qiymətlərdə gəlib onu pakrivat edir. Yəni bu günləri parnik altında məhsulumuz az olsa da bazarda müəyyən qədər qiymətlər bizi qane edir. Fermer Elçin Cahangirov deyir ki, bu günə qədər sahələrdə İsraildən gətirilən sortlar əkilirdisə, bu il parnikdə əkilən çiyələk sortları Türkiyədən gətirilib. Albion adlanan yeni sortu digərlərindən fərqləndirən isə bir ay tez məhsul verməsidir. Bu da yeni sortun bazarlarda satışına müsbət təsir göstərir. İndi bazarda məhsul az olduğuna görə yaxşıdır. Məhsulları az oldu, bazarımız yaxşıdır hələ ki. Əsasən hara göndərsin? Əsasən bizim göndərdiyimiz Bakı meyvəli bazarıdır. Qeyd edək ki, nübar çiyələyin hər kiloqramı sahələrin kənarlarında müştərilərə 3 manat 3 manat 50 qəpiyə təklif edilir. Aytən Sakit qızı Elşən Feyzullayev, Zahid Aydınoğlu, Cəlilabad.